Ana 6 yaşlı oğlunu meşeye aparıb, başına torba keçirib, yapışqan lentlə dolayıb, özü isə geri qayıdıb. Lifesuhot'un məlumatına görə, dəhşətli hadisə Rusiyanın paytaxtında baş verib. Uşaq həmin gecəni meşədə keçirməli olub. Səhər isə polietilen torbadan çıxa bilmədiyini görüb, bir təhər gözləri üçün iki deşik açıb və yola çıxıb. Yaxınlıqdan keçən avtomobilin sürücülərindən biri onu götürüb və polis məntəqəsinə aparıb. Nadejda Kulikova isə polislərə Losini Ostrov qoruğunun yaxınlığından keçərkən oğlunun xahişi ilə ora girdiyini, uşağın isə onun əlindən qaçdığını deyib. Hadisə ilə bağlı istintak başlayıb. Qadın həbs olunub. Onda paranoidiya, şizofreniya müəyyən edilib. Kulikova ruhi dispanserə məcburi müalicəyə göndərilib. Bu hadisə uşağın psixikasında təsirsiz ötüşməyib. Onda stres kəskin reaksiya formasında psixi pozğunluq yaranıb. Uşaq mütəmadi olaraq səslər eşitdiyini deyir.